Fevralın 8-də Diasporla İş üzrə Dövlət Komitəsində Türk Dilli Dövlətlərin Əməkdaşı Şurasına üzv dövlətlərin diaspor məsələlərinə məsul nazirlik və qurumları arasında təcrübə mübadiləsi proqramına dair iclas keçirilib. Tədbirdə Dövlət Komitəsinin sədri Fuad Muradov xaricdə yaşayan azərbaycanlılarla işin təşkili istiqamətində görülən işlərdən danışıb. Bildirib ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan diaspor siyasətini bu gün Prezident İlham Əliyev uğurla davam etdirir. Xarici ölkələrdə yaşayan soydaşlarımız Azərbaycanın nə qədər qüdrətli bir dövlət olduğunu bilirlər. Türkiyənin xaricdə yaşayan türklər və əqraba icmaları idarəsinin sədrinin müavini Abdulhadi Turus, səfir Erkan Özoral, Qazaxıstan İctimai İnkişaf Nazirliyinin idarə rəisi Meyram İmanbayev və digərləri türk xalqları arasında əlaqələrin daha da genişləndirilməsi, diaspor fəaliyyətinin daha səmərəli təşkili istiqamətində fikirlərini bölüşüblər. Sevda Cəfərova, Vüsal Vidadioğlu, Hümbət Məmmədov, Azərtac.